Gecə ərzində intensiv yağan yağışlar nəticəsində Göygöl rayonunun Topal Həsənli kəndi ərazisində sel baş verib. Nəticədə kəndin içindən keçən və rayonla bir neçə kəndi birləşdirən yolda nəqliyyatın hərəkətində məhdudiyyətlər yaranıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupunun baş inspektoru polis kapitanı Eşqin Qasımovun verdiyi xəbərə görə, sel basqının nəticəsində 2 nəfər yüngül xəsarət alıb və bir neçə avtomobilə maddi ziyan dəyib. Bundan başqa 2 şəxsin sel axınına düşərək itin düşməsi barədə polislərə məlumat verilib. Səhər saatlarında Gəncə çayının Gəncə şəhərindən keçən hissəsində Gəncə çayında baş vermiş sel axınına düşərək itkin düşmüş 1954-cü il təvəllüdlü Muxtar Hüseynov və 2001-ci il təvəllüdlü İbrahim Qurbanovun meyidi tapılıb. Hər iki nəfərin meyidi çıxarılaraq müvafiq ekspertizaya təqdim edilib. Araşdırmalar davam etdirilir. Körpüyü də apardı. Körpü getdi bax. Aha bax təkə buralarda qalar bax. Bana dur. Gəncə çayı. Maşın gətirir. Adam apardı. Adam apardı. Hadi gel. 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 H